xəstəli bir hardasa bir çildi. O əvvəlin o xəstəliyinə müalicə eləmədilər. Ona dedilər allergiyadır. Allergiyayla onu müalicə elədilər. Halbuki onun xəstəliyi başqa idi, gərək həkimlər də biraz sələnkarlıq elədi bu işdə. Nə deyək, o qismət. Biz bilmirik kimin başında nə var, kimlər nə olacaq, kimin. Allah bilir nə balasın, nə xoşbaxtı. Başqa nə deyək?